Yeni Azərbaycan partiyasının növbədən kənar qurultayı başa çatdı. Bu qurultay partiya üçün tarixi hesab oluna bilər, çünki 29 yaşlı partiyanın strukturunda dəyişikliklər baş verib. Qeyd edim ki, bu sayca Yeni Azərbaycan partiyasının 7-ci qurultayı idi. Bundan əvvəlki qurultay 2018-ci ilin fevralında keçirilmişdi. Növbədən kənar qurultayda Yeni Azərbaycan Partiyasının sədri Prezident İlham Əliyev video formatda çıxış etdi. Partiyanın gələcək planları, perspektivlər və qarşıda duran vəzifələrlə bağlı geniş nitq söylədi. Bunun ardınca partiyanın rəhbərliyinə yeni seçkilər keçirildi. Siyasi şura var idi partiyada. 1992-ci ilin yarandığı gündən bugünə dək fəaliyyət göstərirdi. Siyasi şura ləğv edildi. Onun əvəzində Veteranlar Şurası yaradıldı. Veteranlar Şurasına Arif Rəhimzadə rəhbərlik edəcək. Bundan başqa idari heyətinin üzvlərinin sayı 20-dən 40-a çatdırılıb və yeni seçilən üzvlərin əksəriyyəti gənclərdir. Onların arasında millət vəkilləri var. Məsələn, Tahir Mirkişili, Cavid Osmanov, Anar İskəndarov bu adamların adını qeyd etmək olar ki, onlar yeni idarə heyətində təmsil olunurlar. Siyasi şuranı bayaq qeyd etdiyim kimi Veteranlar Şurası əvəz etdi. Bundan başqa 6 siyasi partiya vətən müharibəsindən sonra Yeni Azərbaycan Partiyasına qoşulmaqla bağlı müraciət etmişdi və qurultay həmin müraciətləri müsbət cavablandırıldı və beləliklə Yeni Azərbaycan Partiyasına daha 6 partiya qoşuldu və bundan sonra onlar siyasi fəaliyyətlərini Yeni Azərbaycan Partiyasının tərkibində davam etdirəcəklər. Qurultay təxminən 2 saat davam etdi. Pandemiya şəraitində xüsusi karantin rejimində keçirildiyi üçün qurultay 4 zalda keçirilirdi və qurultay iştirakçıları 4 yerə bölünmüşdü. Onların sosial məsafənin qorunması məqsədi ilə onların 4 zalda qurultayı izləməsi vacib bilinmişdi və onlar qurultayda məhz bu cür iştirak edirlər və bu da Azərbaycanın siyasi həyatında bir yenilikdir ki, bir partiyanın qurultayı 4 zalda keçirilirdi. Belə, deməli, Yeni Azərbaycan partiyasının qurultayının yekun olaraq qısaca onu deyə bilərik ki, siyasi şura artıq yoxdur, onu Veteranlar Şurası əvəz edir. İdarə heyətinin 20 üzvünün əvəzinə artıq 40 üzvü var və bundan sonra partiyanın yeni idarə heyətinin toplantısında rəhbər vəzifəli şəxslərlə bağlı yeni qərarların qəbul olunacağı gözlənilir.